Salam müəllimlər, hər vaxtınız xeyir. Bu gün belə bir sualın izahı ilə tanış olacağıq. Deməli, 29 nömrəli suala baxırıq. Şərtdə verib ki, ABC həqiqi ədədlər və B yerləşir 0-la 1 arasında. Olduqda A = BC və A + C = B olarsa, a aşağıdakı münasibətlərdən hansı doğrudur? Deməli, müəllimlər. Yəni burada fikir verə bilərsiniz ki, b ədədi bizdə nədir? Müsbət bir ədəddir, düzdür? Ona görə c hansı, yəni c-nin işarəsi nədirsə, demə a-nın da işarəsi o olacaq. Yəni a və c eyni işarəlidir. Hər ikisi mənfi ola bilər və ya hər ikisi müsbət ola bilər. Amma burada bir məsələ var. Fikir versəniz, a ilə c-nin cəmi b-yə bərabərdir. Hər ikisi mənfi olsa, cəm b-yə bərabər ola bilməz. Niyə? Çünki b müsbət də axı. Hər ikisi mənfi olsa, cəm də mənfi olmalı idi. Deməli hər ikisi müsbətdir. Yəni burdan belə çıxır ki, artıq bu ikisindən alınır ki, a da müsbətdir, b onsuz da müsbətdir, c də müsbətdir. Bu belə. İndi müəllimlər bizə deyir ki, bu a b c-ni müqayisə eləyin də. İndi burada biz a ilə c-ni müqayisə etməliyik. Görə hansı böyükdür? Yenə aydın məsələdir ki, burada B hər ikisindən böyükdür. Niyə? Çünki A ilə C-nin cəmi B-dirsə, deməli B hər ikisindən böyükdür. Yəni B iki müsbət ədədin cəmi olduğuna görə artıq burada cəm hər iki toplanandan böyükdür. Demək B ən böyükdür. İndi A ilə C-nin müqayisəsinə baxıram. B 0 ilə 1 arasında olduğuna görə hər tərəfini C-yə vursaq 0 bu olacaq B-si, bu da olacaq C. B-sinin yerinə A yazarsam, A də bən nədir? C-dən kiçikdir. Deməli B ən böyükdür, B-dən kiçik C-dir, C-dən kiçik A-dır. Düzgün cavab olacaq burada nə? B variantı